Ümid edirəm artıq səs məsələsi həll olunur. Əgər həll olunursa, mən artıq sistem haqqında məlumata keçə bilərəm. Gördüyünüz kimi sisteme giriş etmək üçün sistem mənim öz sayınımı istəyir və şifremi tələb edir. Qeyd edim ki, hər bir agentin özünün fərdi sayınını olacaq və bu sizə qalliyə tərəfindən və çalışdığınız şirkət tərəfindən veriləcək. Mən hal-hazırda öz sayınımı daxil edirəm. Şifremi daxil edirəm. Və OK düyməsinə klikləyib daxil oluram. Bir dəqiqə. Burada yenə qoşulmaq istəyənlər var. Gördüyünüz kimi artıq mən sistemə daxil oldum. Sistemimiz gördüyünüz kimi iki pəncərədən ibarətdir. Hal-hazırda bütün göstərəcəyim komandalar məhz sağ küncdə olan ekranda olacaq. Sol küncdə olan ekran isə bizə gələcəkdə artıq biletləri bronlaşdıran zaman bronlarımız məhz sol künc olan ekranda görünəcək. Qeyd edim ki, sistem məndə hal-hazırda gördüyünüz kimi ingilis dilindədir. Mən istəsəm sistemin dilini mənə rahat olacaq bir şəkildə, yəni rus dilinə də dəyişə bilərəm. Bunun üçün etməli olacağım komanda məhz application bölməsində daxil olacaq. Hal-hazırda biraz sistem məndə donub yüklənməklə bağlıdır. O da yəni həm iştirakçılar qoşulur, həm sistem açılır. Ona görə biraz bir dəqiqə. Yəni sistemi mən bağlayım, yenidən açam, çünki hədsiz yüklənmə var deyə sistem avtomatik məndə bağlandı. Bir dəqiqə bu məsələni həll edək. Sadəcə hədsiz yüklənmə vardı. Ona görə sistem biraz məndə donur. İndi onu həll etməyə çalışacağım. Üzürlü hesab edin. Sadece yeniden cehdeleyeceğim sistemi açmaya. Çünkü onu bilsin ki hadsiz programlar yüklenir diye açmasın.
Halihazırda problemi halledilmeye çalışarak sistem berpa olsun. Halihazırda problemi halletmeye çalışarak özür istedim biraz. Sadece yüklenme olduğuna göre. Sadece sabreyle meseleni halletmeye çalışarak. Aha, Aysu Hanım da artık ses de gelir. Merhaba. Evet. İbrahim, onsuz da vaktimiz var. Üzülle sayın, çok özür istiyorum. Yani sadece bu teknikte nasazlıktı biraz. Biz de bir ilave çıtakçı da koşulmak istiyor. Onu da gel. Şimdi artık düşünüyorum ki halloldu problem. Ve devam edebiliriz. Bir dakika, burada bize yeni koşulmak isteyenler var. Bir dakika, onları da kabul. Çok güzel. Düşünüyorum ki artık devam edebiliriz. Rahat olmayın gözleriniz. Online derslerde bu tür problemler. Ben olur böyle problemler. Aha, devam edebiliriz. Gördüğünüz gibi artık sistemden de açılıp istesem sistemin
Bir daha hatırladım ki, ben de hal-hazırda gördüğünüz gibi Galileo İngiliz dilindedir. İstesem dili değişebilirim. Yani eğer bana Rus dili daha rahattırsa, dili değişip Rus dilinde de işleyebilirim. Bunun için diyeceğim komanda Application bölmesine dahil olur. Application Settings bölmesini seçerim. Ve gördüğünüz gibi burada General Settings bölmesi var. Buradan dili istesem Rus diline değişebilirim. Ama hal-hazırda ben İngiliz dili qane etdiyi üçün dili dəyişmirəm. İstəsəm arxa fonu gördüyünüz kimi məndə göy rəngdədir. İstəsəm qara, burada yaşıl və ya digər rənglərə dəyişə də bilərəm. Və dəyişikliyi etdikdən sonra yalnızca save düyməsini klik edib yadda saxlamağım kifayətdir. Hal-hazır ki dəyişikliklər məni qane etdiyi üçün heç bir dəyişiklik etmirəm və ekranı bağlayıram. Bugünkü dərsimiz sizinlə olacaq Galileo sistemində kodlaşdırılma və kodların açılması. Düşünürəm ki, yetər qədər artıq vaxt sərf elədik bu problemlərlə bağlı, texniki dəstəklə bağlı. Ona görə gəlin artıq başlayaq. İlk növbədə mən sizə aviaşirkətlərin kodlaşdırılmasını göstərəcəm. Ümid edirəm ki, hər kəsə dərslik göndərilib. Qeyd edim ki, dərslik hələ ki sizdə rus dilindədir. Amma çox yaxın bir zamanda tezliklə Azərbaycan dili dərsliyi də sizə təhvil veriləcək. Dərslikdə deməli səhifə 1.21-i açsanız kodlaşdırma haqqında bütün məlumatları görə biləcəksiniz. Biz bugün birinci sizinlə aviaşirkətlərin kodlaşdırılmasına baxacağıq. Bunun üçün istifadə edəcəyim komanda kodu olacaq AIM, yəni nöqtə AIM. Komanda kodumuz, yəni Airline N kod adlanır. Gəlin hər hansısa bir aviaşirkəti kodlaşdıraq. Məsəl üçün olsun, ən çox istifadə olunanlardan biri Azərbaycan Hava Yolları. Azərbaycan Hava Yollarını kodlaşdırmaq üçün nöqtə N yazıram və Azərbaycan yazıb Enter'i bassam. Sistem avtomatik bir dəqiqə adını səhv yazdım. Bir dəqiqə. Nöqtə AI Enter'i bassam. Sistem avtomatik olaraq mənim üçün Azərbaycan Hava Yollarını kodlaşdırır. Gördüyünüz kimi burada hava yollarının ikili kodunu mənə təqdim edir. Hansı ki bu ikili kod, yəni J2, məhz aviabiletləri bronlaşdıran zaman mənə lazım olacaq bir komandadır, yəni koddur. Daha sonra hava yollarının üçlü hərfli kodunu verir. Daha sonra 771 rəqəmli üçlü kodunu verir. Hansı ki bu 771 və digər üçlü kodları biz aviabileti rəsmiləşdirdikdən sonra biletin üzərində görəcəyik və lazım olan komandalardan biridir. Daha sonra isə Azərbaycan Hava Yollarının bütöv adını mənə göstərir. Gəlin bir başqa nümunəyə baxaq. Məsələn, AI Türk Hava Yolları olsun. Turkish. Enter'ı basaraq sistem avtomatik olaraq mənə Türk Hava Yollarını kodlaşdırır. Gördüyünüz kimi mənə Türk Hava Yollarının ikili kodunu verir, yəni TK. 3 rəqəmli kodunu verir, 235, hansı ki, yenə hatırladım, aviabiletin üstündə görəcəyik biz bu rəqəmləri. Həmçinin Türk Hava Yollarının bütöv adını, Turkish Airlines. İndi isə gəlin, məsələn, tutaq ki, məndə yalnız ikili kod var. Məhz həmin o ikili kodun hansı hava yolu şirkətinə məxsus olduğunu bilmirəm. Gəlin həmin kodun açılmasına baxaq. Məsələn, tutaq ki, bizdə kodun açılması üçün istifadə edəcəyim komanda kodu olacaq AG, yəni Airlines kod adlanır. Məsələn, məndə QR ikili kodu var. Məhz bu QR-in hansı hava yolu şirkətinə aid olduğunu bilmirəm. Bunun üçün yalnız nöqtə QR yazıb Enter basmağım kifayətdir. Gördüyünüz kimi sistem mənə avtomatik olaraq bu QR kodunun məhz Qatar Hava Yollarına məxsus olduğunu göstərir. Yəni eyni ilə ikili kodunu, 3 rəqəmli kodunu göstərir, hansı ki aviabiletin üzərində çıxacaq. Bir başqa nümunəyə baxaq. Məsələn, nöqtə J2 yazsam, sistem mənə yenidən avtomatik olaraq bu ikili kodun məhz Azərbaycan Hava Yollarına, yəni Azala məxsus olduğunu göstərəcək. İndi isə
Ola bilər ki, sərnişin sizə yaxınlaşsın və desin ki, əlində hər hansı bir biletlə yaxınlaşsın və orada yalnız bilet nömrəsi görünsün. Yəni, məsəl üçün, 771-dən başlayan bir rəqəmi görərsiniz. Həmin o rəqəmə əsasən bilmək istəyirsiniz ki, bu hansı hava yolu şirkətinə məxsusdur bu bilet. Bunun üçün istifadə edəcəyim komanda kodu, yəni kodu açmaq üçün istifadə edəcəyim komanda olacaq nöqtə AC, yəni Airlines kod. Bu dəfə isə AC sözünün kodunun qarşısında ulduz işarəsi qoyub və həmin üçlü kodu yazacağım. Məsələn, olsun, elə 771. Gördüyünüz kimi, sistem avtomatik olaraq bu 771 rəqəminin məhz yenə də Azərbaycan Hava Yollarına məxsus olduğunu göstərəcək. Bir başqa nümunəyə baxaq. Məsələn, olsun AC 235. Bir dəqiqə. AC 235. Gördüyünüz kimi, sistem mənə bu 235 rəqəminin məhz Türk Hava Yollarına məxsus olduğunu göstərir. İndi isə gəlin şəhərlərin kodlaşdırılmasına baxaq. Şəhərləri kodlaşdırmaq üçün istifadə edəcəyim komanda kodu olacaq CEM, yəni City and Code. Məsələn, gəlin Bakı şəhərini birlikdə kodlaşdıraq. Qeyd edim ki, bu şəhərlərin kodlaşdırılması da bizə məhz biletləri, məsəl üçün, sərnişin sizdən Bakıdan İstanbula uçuş soruşanda siz ona belə Baku, İstanbul yazıb baxa bilməzsiniz. Yəni, yeni tələbələr varsa onlara bildirmək istəyirəm. Artıq təcrübəsi olan agentlər bilir ki, yalnız kodlar əsasında biz biletlərə baxa bilirik. Onun üçün şəhərləri mütləq şəkildə kodlaşdırmalıyıq. Gördüyünüz kimi, nöqtə C İ Baku yazıb Enter basanda sistem mənə avtomatik olaraq Bakı şəhərinin üçlü kodunu verir və hansı ölkədə yerləşdiyini göstərir. Yəni Azərbaycan. Qeyd edim ki, gördüyünüz kimi burada iki dənə Bak kodu var. Amma mənə lazım olan kod məhz Bak kodunun qarşısında olan M hərfindən olan bölmədir. Yəni multi-city-ni göstərir. Əgər şəhər kodunun qarşısında M hərfi varsa, bu o deməkdir ki, mənə lazım olan üçlü kod məhz budur. Əgər üçlü kodun qarşısında E və yaxud da ki, bir başqa hərf varsa, bu həmin şəhərin kodu yox. Məsəl üçün, havalimanının kodu da ola bilər. İndi daha ətraflı göstərəcəm onu mən sizə. Bir dəqiqə, burada qoşulmaq istəyən yenə var. Gəlin birlikdə İstanbul şəhərini kodlaşdıraq. Məsələn, yenə də istifadə edəcəyim komanda kodu nöqtə CA İstanbul. CY yazıb İstanbul. Bir dəqiqə. Burada bizə yazan var. Zəhədə Zabrat aeroportudur. Bəli. Yox, o Zabrat deyil. O Zabratın kodu bildiyim qədərilə fərqlidir. Göstərəcəm. Havalimanlarının koduna ayrıca baxacaq Azər Bey. Tələsməyin. Biz hələ ki şəhərlərin kodlaşdırılmasındayıq. Gördüyünüz kimi SY İstanbul yazıb Enter basanda sistem mənə avtomatik olaraq İstanbul şəhərinin kodunu göstərir. Yəni İST. Şəhərin bütöv adını göstərir. İstanbul və yerləşdiyi ölkəni göstərir. TR. Yəni Türkiyə. İndi isə gəlin şəhərlərin kodunun açılmasına baxaq. Bunun üçün istifadə edəcəyim komanda kodu olacaq nöqtə CC, yəni CCC kod adlanır. Gəlin hər hansı bir şəhərin kodunun açılmasına baxaq. Olsun Fıra. Məsəl üçün, Fıra yazıb avtomatik vursam, sistem mənə Fıra üçlü kodunun məhz Frankfurt'a məxsus olduğunu göstərir, yerləşdiyi ölkəni göstərir. Almanya. Həmçinin həmin şəhərdə yerləşən havalimanlarını mənə göstərir, gördüyünüz kimi. Hətta havalimanları ilə yanaşı burada rail station, yəni dəmir yolları, onları da mənə sistem avtomatik olaraq göstərir həmin şəhərdə yerləşən. Bir başqa nümunəyə baxaq. Məsələn, CD yazsam. Sistem mənə avtomatik olaraq
Bu üçlü kodun İstanbul'a məxsus olduğunu göstərir, Türkiye'ye məxsus olduğunu göstərir və İstanbul'da olan havalimanlarını göstərir. Qeyd edim ki, hal-hazırda İstanbul Atatürk Havalimanı işlək vəziyyətdə deyil, bildiyiniz kimi. Hazırda İstanbul yeni havalimanı fəaliyyətdədir və Sabiha Gökçen Havalimanı. Bu iki havalimanı fəaliyyətdədir. Atatürk Havalimanı isə artıq fəaliyyətini dayandırır. İndi isə gəlin havalimanlarının kodunun açılmasına baxaq. Məsəl üçün, bunun üçün istifadə edəcəyim komanda kodu olacaq .cd dx1. Yəni, görək bu dx1 hansı havalimanının kodudur. dx1 avtomatik olaraq mənə Dubai havalimanının kodu olduğunu göstərir. Və həmçinin Dubai'de yerləşən digər havalimanlarını, həmçinin, hətta görürsünüz, burada mənim üçün bus station, avtovağzalları və Dubai Etihad bus station'ı belə mənə göstərir avtomatik olaraq. Ben yerləşdiyi ölkəni. İndi isə sizinlə ən maraqlı mövzulardan biri olan, mənim də ən sevdiyim hissələrdən biri təyyarə tiplərinin kodlaşdırılmasından baxacağıq. Yəni, təyyarə tiplərini necə kodlaşdıra bilərik və həmin kodları necə aça bilərik. Qeyd edim ki, təyyarə tiplərinin, yəni Boeing, Airbus və yaxud da ki, Embraer tip təyyarələri kodlaşdırmağa ehtiyac yoxdur. Bizə əsas lazım olacaq hissə təyyarə tiplərinin kodunun açılması olacaq. Bunun üçün istifadə edəcəyim komanda kodu olacaq. EC, yəni Equipment Decode. Neyse. Gəlin hər hansı bir təyyarə tipinin kodunun açılmasına baxaq. Olsun 737 yazıb Enter basa. Sistem avtomatik olaraq mənə 737 kodunun məhz Boeing 737 təyyarəsinə məxsus olduğunu göstərəcək. Bir başqa nümunəyə baxaq. Məsələn, EC.EC 320 yazıb Enter bassam, sistem mənə bunun Airbus təyyarəsinə məxsus olduğunu göstərəcək. Daha dəqiq söyləsək, İST Havalimanının fəaliyyəti davam edir, lakin kargo və privat jetlər üçün qalıb. Bəli, doğru, düz qeyd edirsiniz. Düzdür, yalnız hal-hazırda kargo təyyarələri ora iniş edir. Amma sərnişin təyyarələri məhz yeni havalimanına uçuşları devam ettirir. Eğer istesem ben Airbus ve Boeing teyari tiplerini de kodlaştırabilirim. Bunun için istifade edeceğim komanda kodu nokta EE yani Ecumen Encode. Mesela için EE yazıp Airbus yazsam sistem bana otomatik olarak Airbus'a ait bütün teyari tiplerinin kodlarını gösterecek. Yani bundan öyle de çok istifade olunur. Bize esasen lazım olacak komanda kodu EC'dir. Nokta EC. Yani tamam, təyyarə tiplərinin kodunun açılması. Bir başka nümunəyə de baxaq. Məsələn, E90 yazıp Enter'ı bassam, sistem otomatik olarak mənə bu E90 kodunun Embraer təyyarəsinə məxsus olduğunu göstərəcək. Bildiğiniz kimi Embraer tipli təyyarələr hal-hazırda Buta Airways hava yolları tərəfindən yerinə yetirilir. O həmin uçuşlarda istifadə olunur. İndi isə gəlin birlikdə ölkələrin kodlaşdırılması və kodunun açılmasına baxaq. Bunun üçün istifadə edəcəyim komanda kodu .ly-dir. Yəni Land Encode adlanır. Məsələn, bir nümunəyə baxaq. Ly, məsəl üçün Braziliyanı gəlin kodlaşdıraq. Gördüyünüz kimi sistem mənə avtomatik olaraq kodun Braziliyanın ikili kodunu təqdim edir. BR. Ha, bir de size bir məsələni nəzərinizə çatdırım ki, bu dərsdən sonra mən indi İtibar bəyə də göndərəcəm. Sizə aviasiya əlifbasını göndərsin. Məhz o əlifbanı mütləq şəkildə öyrənməlisiniz. Əgər yeni qoşulanlar, yəni bu sahəni bilməyənlər varsa, o əlifba mütləq bu şəkildə sizə lazımdır. Çünki gələcəkdə mən sizə bu hərfləri BR yox, məhz Bravo, Ramoya kimi oxuyacağam.
Həmçinin gələcəkdə siz artıq işləməyə başlayanda help desk və yaxud da ki, hər hansı bir aviya şirkəti zəng edib aviya biletlə bağlı məlumat vermək istəsiniz, onlar sistem kod tələb edəcək. Həmin kodu da məhz aviasiya əlifbası ilə oxumalısınız. Gördüyünüz kimi Braziliyanı kodlaşdırdıq. İndi isə gəlin kodun açılmasına baxaq. Ölkələrin kodunun açılması üçün istifadə edəcəyim komanda kodu .lz olacaq. Yəni land the code adlanır. Məsələn, gəlin elə Braziliyanın ikili kodunu açaq. Gördüyünüz kimi BR kodunun mənə Braziliyaya məxsus olduğunu göstərəcək. Ölkələrin kodlaşdırılması ilə yanaşı, həmçinin regionların kodlaşdırılması komandası da var. Regionların kodlaşdırılması üçün istifadə edəcəyim komanda kodu ERD olacaq, .ERD, yəni region decode. Məsələn, hər hansı bir regionu gəlin kodlaşdıraq, ikili kodlu, məsələn, olsun EU. Gördüyünüz kimi EU yazıb Enter-i bassam, sistem mənə avtomatik olaraq bu region, bu ikili kodun Avstraliyaya məxsus olduğunu göstərəcək və qarşısında digər regionları da göstərmiş olacaq. Bir başqa nümunəyə də baxaq. Məsələn, RG. Hara olsun? Oy, bir dəqiqə. Gördüyünüz kimi mənə Kanadanı və orada yerləşən bütün regionları göstərir. Bir şey də nəzərinizə qeyd edeyim ki, gördüyünüz kimi məndə burada oxun qarşısında, yəni yanıb sönən oxun qarşısında belə bir işarə var. Yəni bu siyahının davamı olduğunu göstərir. Mən əgər siyahını davam etdirmək istəyirəmsə, yəni ardına baxmaq istəyirəmsə, növbəti komandadan istifadə etməliyəm. Move-down komandası adlanır, yəni növbəti səhifəyə keçir. Move-down yazıb, yəni MC yazıb Enter-i bassam, sistem məni növbəti səhifəyə aparır. Əvvəlki səhifəyə qayıtmaq üçün move-up komandasından istifadə etməyim kifayətdir. Yəni məni əvvəlki səhifəyə qaytaracaq. Gördüyünüz kimi move-up yazandan sonra sistem məni ilk səhifəyə gətirir. Hətta ola bilər ki, siyahı daha çox ola bilər və mənə ən son səhifə lazım olsun. Bunun üçün istifadə edəcəyim komanda move-button adlanır. Yəni move-button yazıb Enter-i bassam, sistem məni ən sonuncu səhifəyə aparacaq. Həmçinin ən sonuncu səhifədən ilk səhifəyə qayıtmaq üçün istifadə edəcəyim komanda isə olacaq move-top. Yəni, enter yazıb enter-i bassam, sistem məni yenidən ilk səhifəyə gətirəcək. Kodlaşdırılma və kodların açılması ilə bağlı dərsimiz bundan ibarət idi. Yəni, əlavə suallarınız varsa kodlaşdırılma ilə bağlı, mən indi mikrofonu açacağım, hər kəsə sualını verə bilər. Hətta sualları verdikdən sonra, burada biz dərsliyimizdə bəzi kitablar var, çalışmalar var. Onları da birlikdə sizinlə edə bilərik. Bir dəqiqə göstərim. Hətta evdə kitabçada bunlara nəzər yetirsəniz, daha yaxşı olar. Bir dəqiqə, mən indi çalışacağım hər kəsin səsini açım. Artıq mikrofonları klik etməklə səsinizi aça bilərsiniz, yəni suallarınızı ünvanlaya bilərsiniz. Təyyarədə oturacaq yerlər görünürmü sistemdə? Bəli, görünür. Onları artıq biz növbəti dərslərdə göstərəcəm. Yəni, təyyarədə necə yer seçimi etmək olar, necə baxmaq olar. Bunlar artıq növbəti dərslərimizdə olacaq. Proqram necə yükləyə bilərik? Hansı qalleriya sistemi bizim tərəfimizdən sizə yazılır. Bunun haqqında ətraflı məlumatı sizə İtibar bəy söyləyə bilər. RC regionun qurulaşdırılması məqbəyə orada yazıb. Daha sonra bir dəqiq burada əlavə suallar da var.
Ders yazıları, yani sonra baxmaq istəsiniz, yenidən baxmaq olar. Bəli, dərslərimiz mütəmadi olaraq yazılır. Yəni, hər keçilən ders və daha sonra, burada mən sizə göstərim, bizim YouTube səhifəmiz var, YouTube-a yerləşdirilir. YouTube-dan izləyə bilərsiniz, artıq gördüyünüz kimi burada Rus bölməsinin dərsləri yerləşdirilib. Azərbaycan dil bölməsi üzrə də dərslər YouTube-a yerləşdiriləcək. Daha sonra burada yine ne? Mənə də zəhmət olmasa kitabı yollayarsınız. Gövhər xanıma kitabı oldu göndərərək etibar bəyənərək sizi kitabı yenidən göndərsinlər. Fidan xanım kitabı göndərmək mümkünsə atarız. Hal-hazırda mən kitabı burada göndərə bilmirəm. Yəni faylları Zoom proqramı qəbul etmir. Amma etibar bəy bütün kitab dərsliyi sizə göndərə bilər. Solmaz Hanım, sonra dərsliyin PDF-ini bizə göndərə bilərsiniz mi? Əlbəttə göndərə bilərəm. Daha doğrusu kitabı göndərmək mümkünsə mail və ya necəsə göndərərdiniz. Çalışacaq WhatsApp-la sizə göndərək. Avstraliya və Avstriya kodları. Okay, bunlara da baxarıq. Kitabı göndərərdiniz zəhmət olmasa, zəhmət olmasa mümkünsə mənə də. Gəlin, mən sizə burada nömrə qeyd edeyim. Kitabla bağlı etibar bir müraciət etmək lazımdır. Bir dəqiqə. Əlaqə nömrəsini qoyacağım sizin üçün. Kitab bəli, hələ ki rus dilindədir. İnşallah Azərbaycan dili kitabımız tam hazır olsun. Azərbaycan dili kitabı da dərsliyi de sizə yenidən göndəriləcək. Bir dəqiqə. Hamıya ehtiyac olacaq yəqin məsələn, ona görə hamıya atılsa əl olar. Əlbəttə ki, çünki həmin o dərsliyə yenidən baxmalısınız və sizə aydın olmayan bölmələr olarsa, növbəti dərsdə həmin sualları mənə ünvanlaya bilərsiniz. Həmçinin dərslik sizə imtahan zamanında lazım olacaq. Qeyd edim ki, dərsimiz başa çatdıqdan sonra onlayn imtahan olacaq. Onlayn imtahan əsasında siz sertifikat alacaqsınız. Yəni sertifikatını və həmin sertifikatla hər hansısa bir agentlikdə aviakassir kimi çalışa bilərsiniz. Əlavə suallarınız varsa, yəni mən mikrofonları açmışam, yəni mikrofonu açıb danışa da bilərsiniz, yəni suallarınızı verə bilərsiniz. Ümid edirəm ki, bugünkü dərs sizə aydın oldu. Aydın olmayan hissələr varsa, mən yenidən onu təkrarən sizə göstərə bilərəm. Tək mən yox, hətta bütün Helpdesk komandası bütün suallarınızı cavablamağa hazırdır. Bağışlayın, dərslər neçə dəqiqə olacaq? Mən başdan qoşula Dərslərimiz, yəni hal-hazırda düşünürəm ki, bu gün yekunlaşdıracağım. Sabahki dərsimiz yəqin ki, ən azı bir saat və yaxud da ki, maksimum bir saat olacaq. Belə bilməkdəyim. deyim. Hər dərsin tapşırığı olur ya bir dənə imtahan verəcək? Her dersin kitapta ayrıca öz tapşırığı olur. Yani eğer Rus dilinde size çetinliği yoktursa, mesela şimdi burada 1.26. sayfa var. Oradan bakabilirsiniz tapşırıqlara. İmtihan ise ümumi keçilen Galileo Basic'den olacak. Yani ümumi suallar bütün kitaptan düşecek. Maalesef Roxana çok bakışım kalmadı. var. Buyurun hoşça. Hər gün saat 17:00-da olacaq dərslər. Bəli, Azərbaycan dili bölməsi üçün dərslər yalnız 17:00-da olacaq. Bəli, hər gün olacaq. Kitab Türk və ya İngilis dilində var. Mən bunu öyrənib sizə məlumat verərəm. Bizdə İngilis dilində var mı dərslik yoxsa, amma Türk dilində bildiyim qədərilə yoxdur. Sadəcə İngilis dili məlumatımı dəqiqləşdirərəm sizin üçün. Buyurun. Əlavə sualları olan, yəni dərsdə aydın olmayan bir hissə, məqam varsa, mən yenidən onu sizin üçün göstərə bilərəm. Əgər yoxdursa, artıq
Sağ olaşa bilərik. Həmçinin istəsəz burada adlarınızı da qeyd edin. Mən tanım. Misal üçün tapşırıq verib F50 tipli bir dəqiqə. Sabah hansı mövzuları öyrənəcəyik? Sabahları biz timetable cədvəli haqqında məlumat verəcəyik sizə. Yəni neutral cədvəl hansı ki reislərə baxa bilərik. Həmin cədvəl əsasında dərs aydındır. Misal üçün tapşırıq verilib F50 tipli təyyarəni yazın. Aha, gəlin həmin tapşırığı birlikdə eləyək. Məsəl üçün, deyir ki, tikadirisiniyə dışı tipi samanlıq. Təyyarə tipinin kodunun açılması. Gəlin baxaq birlikdə. Bir dəqiqə mən burada gəlin açım sizin üçün. Təyyarə tipinin kodunun açılması üçün istifadə edəcəyimiz komanda kodu bizdə AD idi, yəni nöqtə AD. Tapşırıqda da bizdən F50 təyyarəsinin hansı təyyarəyə məxsus olduğunu soruşur. Nöqtə AD yazıb Enter-i bassam, avtomatik olaraq sistem mənə bu təyyarənin Fokker 50-yə məxsus olduğunu göstərir. Bir tək burada suallar var yenə. AT kiçin dərsləri hələ ki bizdə yalnız rus dili bölməsi üçün nəzərdə tutulub, yəni olacaq. Azərbaycan dili bölməsi üçün hələ ki basic kursları ilə davam edəcək. Bir dəqiqə, burada suallar var əlavə, hamını bir-bir cavablayım. Bunu kitabdan tapmalıyım, yoxsa onlayn. Siz sadəcə komanda kodunu qeyd edin, biz sabahları həmin tapşırıqlara birlikdə baxarıq. Yəni, mən kodları sistemdə yazıb sizə göstərəcəm. Siz sadəcə hansı komanda doğrudur, onu qeyd edin. Mənə deyin, mən onu burada yazacağım. Məsəl üçün, indi baxdığımız nöqtə ECF50 yazıb Enter-i bastıq, avtomatik mənə hansı təyyarə tipin olduğunu göstərir. Siz sadəcə komandaları, belə deyim, kitabda qeyd edin, yəni özünüzdə qeyd edin. Bunu kitabdan bu komandalarla işləmək üçün login parol veriləcək. Təəssüf ki, verilməyəcək. Hal-hazırda, yəni mən göstərəcəm, siz sadəcə doğru və ya səhv olduğunu özünüzdə qeyd edəcəksiniz. Google-da baxmaq olardı təyyarələr tipinə. Yəni, əgər əlinizin altında sistem varsa, Google-dan baxmağa artıq ehtiyac olmayacaq, düşünürəm ki. Amma hal-hazırda əgər sistem yoxdursa, Google-dan da kömək kimi istifadə edə bilərsə, amma düşünürəm ki, gələcəkdə Google ərazini artıq sistemdən istifadə etməyiniz daha doğru olar. Çünki sistem daha doğru məlumatı göstərir. Murad Həmidov yazıb, rus dilində kitab kim istəyirsə yazsa yollaya bilərəm. Murad. Günər xanım, Resus çıxdır, bir sıra təyyarələri bilirəm, sualmadı ki, imtihan necə olur? İmtihan onlayn olacaq. Əlifbanı belə, mən İtibarı belə göndərəcəm, İtibar belə hamıya göndərsin. Bir dəqiqə, məndə əlifbanım burada, gəlin sizə göstərim, əlifban necə olacaq. Əlifbanımız çox asandır, yəni öyrənməkdə heç bir çətinlik çəkməyəcəksiniz, düşünürəm ki. Əlifbamız bundan ibarətdir. Yəni, məsəl üçün, A hərfi alfa kimi oxunur, B hərfi bravo kimi oxunur, C hərfi çarli kimi oxunur. Yəni, əlifbamız budur. Bəli, ayrıca link atacaq. Həmin linkdə, link vasitəsilə qoşulub, imtihan suallarına cavab verəcəksiniz. Bəli, hər bir əlifbat kimi də gedir, amma
Biz buna aviyat tayfası da deyirik. Yani heç bir çətinliyi yoxdur. Çox asan bir əlifbadır. Bəli. Ümumiyyətlə, əlifba aviasiyada eynidir, yəni dəyişmir. Bir ses aldım əlifbanı. Teşekkürler. Aa, screen ettiniz. Əla. Yəni ki, istəsəniz belə screen edə bilərsiniz əlifbanı özünüz üçün. Sadece bir məsələni çatdırım. Burada Victor sözünde Y hərfi yazılıb, sonra o səhvən olub. O, aslında Victor yox, Victor oxunur. Buyurun, əlavə suallarınız varsa yeniden yazabilirsiniz. Cevaplamaya hazırım. Teşekkürler. Sağ olun. Yoktur. Teşekkürler. Buyurun. Hoş oldu her biriniz tanıma. İnşallah sabahları saat 5'te yine her birinizi gözlerim. Sabahları biz sizinle timetable cedvelini geçeceğiz. Reisler cedveli hakkında malumat vereceğim size. Siz okuyabilirsiniz Elif bir defa sizin sesinizden tam düzgün bir elbette okuyor bilirim. Bir dakika ama düz əlifbası Seyborgarlı da eynidir. Bütün tiksing sistemlerinde, bəli, bütün sistemlerde əlifba eynidir. Yani heç bir fərqi yoxdur. Sadece burada ben bu şekli belə deyə de Google'dan götürdüyümə göre burada görürüm ki Victor sözünde yalnız bir dana sonda Y hərfi düşüb. Onu, o da yəqin ki texniki səhvdir. Gəlin onda əlifbanı istəyirsiniz. Burada bir xanım soruşurdu. Saman Hanım, oxuyum sizin için. Deməli, Alfa, Bravo, Charlie, Delta, Echo, Foxtrot, Golf, Hotel, India, Juliet, Kilo, Lima, Mike, November, Oscar, Papa, Quebec, Romeo, Sierra, Tango, Uniform, Victor, Whiskey, X-Ray, Yankee ve Zulu. Yani çətinliyi yok. Yani necə görürsünüzsə eyniyle oxunur. Əlavə suallarınız yoksa mən artıq dərsi yekunlaşdırıram. Sabah eyni saatte her birinizi gözləyəcəm. Sağ olun. Sağ olun, çok sağ olun. Boş olduğunuz için her birinize minnettarım. Teşekkür ederim.